Daldalanmaq üçün özünə etibarlı kölgə axtaran Nikol Paşinyan hökuməti elə vəziyyət yaradıb ki, hazırda Ermənistanda ara qarışıb məhzəb itib. Hazır ki, hökumətin fəaliyyəti nəticəsində burada həm Rus əskərləri, həm də Avropa missiyası xidmət aparır. Əslində, erməniləri ağ günə çıxarmaq niyyəti ilə fəaliyyət göstərdiklərini iddia edən qüvvələr hələ də gözlə görünəcək bir iş ortaya qoya bilməyib. Məsələn, ermənilər uzun müddətli yalvarışlardan sonra bölgəyə beynəlxalq mülki missiyanın gəlişinə nail oldu. Dekabrın 19-unda fəaliyyət dayandırmalı olan bu missiyanın ortada real bir işi olmasa da, Avropa İttifaqı onların fəaliyyətindən razılığını ifadə edib. Bir növ özləri gördükləri işə elə özləri də çəpik çalıblar. Fəaliyyəti nə ilə nəticələnib sualının, ümumiyyətlə faydalığı nə qədər sualının konkret cavabı yoxdur. Çünki orada mülki missiyanın ümumiyyətlə nəyi fiksə etməsi, nəyi hesabata salmasına bağlı hələ konkret bir məlumat var yoxdur. Amma Ermənistan tərəfinin bu mövzuda çoxlu spekulyasiyası var və bu spekulyasiyalardan ehtimal etmək ola bilər ki, monitoring qrupunun rəyi Ermənistanın arzu etdiyi kimi Ermənistanın dezinformasiyaların əsasında formalaşdırılmış bir rəyi olacaq. Prosesin başlanğıcında düşünülürdü ki, Ermənistan ərazisinə göndərilən müşahidə missiyası ilə ermənilər bölgədən Rus əskərlərini uzaqlaşdırmaq üçün qərb özünü çevirib. Lakin Arutyunyanın Fransada verdiyi müsahibə və Paşinyanın sülh məramların fəaliyyətinin uzadılması ilə bağlı açıqlamaları bu fikri təkzib etdi. Avropanın belə institutlarının oxusunda Avropa İttifaqının isə baxışı ondan ibarətdir ki, əgər bu heyətlər buradadırlarsa, gələcəkdə Ermənistanın Rusiyanın forpostluğundan çıxıb Avropa yönümlü bir yol xəritəsinə girməkdə də digər funksiyaları da var da. Orada kəşfiyyat məlumatlarının toplanması, siyasi məsləhətlərinə ləşmələrin aparılması və ümumiyyətlə Ermənistan əhalisinin və hakimiyyətinin nə qədər Avropa yönümlü olmağını test etməsinin çox məqsədli tapşırıqları var. Ermənilərin ikibaşlı siyasətləri bölgədə vəziyyəti tez-tez dəyişir. Aylar hələ də qərar verə bilməyiblər ki, onları düşdükləri vəziyyətdən hansı qüvvə çıxara bilər. Azərbaycansa sülh əlini uzadaraq, aylar üçün çıxış yolunun hard olduğunu göstərib. Ermənilər ya bu əli tutaraq girdikləri dalandan çıxacaq, ya da lap dibə gömüləcəklər.